Sən rayonumuzun başçısı, xoş gəlirsiniz. Eyni zamanda bütün qonaqlar xoş gəlir. Əvvəla mən özü istəyirəm, özümü təqdim etmədiyim üçün. Səhri kənd tam orta məktəbin müəllimi və Qarabağ qazisiyəm. Çox hörmətli başçı, hər şeyə layiqincə demək olar ki, yerində tutandınız. Ümumi problemimiz odur ki, işıq rəhləri dediniz özünüz. Və ən əsası bu gün çox gözəl olardı ki, bu kənddə gözəl bir klubun nəyinsə bir şeyin olması böyük bir zalım. Bu gün siz bizi başa düşünün və biz də sizləri başa düşürük, həqiqətən əziyyətdir bu gün bu açıq havada. Bəlkə də bunun özünün bir gözəlliyi var. Çox gözəl olardı ki, bu məktəb binamızda yeni bir məktəb tikilməsi haqqında danışdınız. Məktəbin tikilməsi yəqin çox gözəl yerinə düşərdi. Və eyni zamanda